Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük hər kəsi. Allah hər birinizin ruzusunu versin. İlk öncə like'larımızı qoyaq. Bizim də ruzumuz bol olsun. Like'larımızı qoyaq. Videomuza başlayaq. Belə bir möhtəşəm bir bağ evindən hər kəsi salamlayıram. 11 sotun içindədir. Məncə fərqli ev axtaranlar üçün möhtəşəm bir fürsətdir. Təbii ki, pul olanlara. Gəl buradan başlayaq, bu tərəfindən başlayaq evin. Maşını çox olan müştərilərimiz bu sizin üçün əla bir fürsətdir. Çünki 9 dənə maşınlıq parkovkası var. Qamış da dəyərə minib indiki zamanda. Vaxt var idi bizim dədə-babalarımız heç ona baxmırdılar. 11 sotun içində Mərdəkanda Bravo Market var. Qoşaqala restoranı var. Belə desəm daha yaxşı bilərsiniz. Yeni Qoşaqala restoranı var. Onunla üzbəüz dalanların birində yerləşir bu bağ evimiz. Yolu tam asfaltdır, rahatlıqla gəlmək mümkündür. Həyət böyük olan da oturmağa yer də problem deyil. Məsəl üçün, burada yaşayan adamlar üçün inan ki, çıxıb bayırda idman eləməyə ehtiyacı yoxdur. Elə həyətdə o başa bu başa getsə eyni idman sayılır. Burada da geniş bir besetkası var. Yayları üçün nəzərə alınıb. Orada da tam yekunlaşmayıb, orada turbaları var. Orada da kiçik bir mətbəx düzəldib. Səhər vaxtı kofemizi burada içə bilərsiniz. Fərqlilik axtaranlar üçün möhtəşəm bir hovuzu var. 14 metr uzunluğunda, 5 metr enində. Gəlin gedək, indi biləcəksiniz nəyə demək istəyirdim. Burada bir dənə şəlalə var idi. Dünən yanırdı. İndi bugün yandıra bilmədik. Daha doğrusu mən bilmədim hardan yanır. Bəlkə buralardan yanır. Yox, buradan da yanmır. Baxın, sizə fərqli dediyim hovuz. Burada sauna, burada duş, burada da hovuz. Saunada isti oldu, tullandın hovuza, üzə getdin o başa. Əla. Allah hər birinizə can sağlığı versin. Qəşəng pul versin, belə hovuzlarda çimmək sizlərə də qismət olsun. Burada evin arxası kombi sistemi. Evdə 2 dənə ümumiyyətlə kombi var. Biri burada, bu bura üçün nəzərə alınıb, biri də evin içində. Həyətin arxası, burada da bir dənə nə var? Duşu var. Hamam var burada da. Getdik evin içinə. Hovuz, isitməlidir. Onu da demiş olaq. Hovuz isitməlidir. İsitməli hovuzu. Gəlirsən? Əvvəllər insanlar hündür mərtəbəli evdə yaşamağı seçirdilər. İndi pəncərələr hündürləşib, qapılar hündürləşib. Maşallah, bu boyda qapı olar. Gəl zalını göstərək. 260 kvadratdır bu evin ümumi sahəsi. İndi sizlərə bir təqdim edeyim. Bu zalı tavanın hündürlüyü 4 metr 50 santıdır. Bunu da qeyd eləmiş olum. Amma bu tərəfdə 5.50-dir. Bax, burada fərqlidir. Bayırdan da evə baxanda görürsünüz, ev fərqli tavanlardadır. Damlar fərqlidir. Burada mətbəxi, məncə kifayət qədər geniş mətbəxi, adası. Burada da mətbəxin də qarşısında əyləşməyə yer var. Burada da oturub çörəyinizi yeyə bilərsiniz. Hər zaman deyərdim ki, kölgə olan bir yerdir. Pəncərələrin hündürlüyü 3.50-dir. Bəzi yerlərdə 3 metrdir. Evin çamaşırxanası, qazanxanası burada nəzərə alınıb. Oradan da bir qapı qoyulub ki, havalandırması olsun, həm də arxa tərəfə keçid. Usta da gələndə rahatlıqla arxadan keçib, evin içinə girməməklə keçib orada işini görsün. Bir şey xarab olarsa. Bu birinci yataq otağı. Özünün qardırobu və sanitar qovşağı. Burada evin ikinci yataq otağı, özünün sanitar qovşağı. Bax, getmə. Bir dənə sanitar qovşağına getməmişdən sonra buna bax. Pəncərənin hündürlüyü və divar məsafəsi məncə kifayət qədər yaxşıdır. Gördüyünüz kimi unitazlar divar içidir, duşlar divar içidir. Bilənlər bilir ki, yəni o bahalı bir sistemdir. Gəlsin. Ümumi sanitar qovşağı. Bir anlıq fikrə getmişdim. O, həmişə müştərilərimizə evi göstərəndə xanımları deyirik, bu boyda evi kim yığışdıracaq?
Mən də bayaqdan onu fikirləşirəm. Bu da üçüncü yataq otağı və evin ən böyük valideyn otağı dediyimiz ən böyük yataq otağı və özünün qardırobu. İndi gəl qardırob dediyimdə maşallah özü də bir otaq boyda bir şeydir. Bax, sanitar qovşağı. Buradan da həyətə çıxmaq olur. Bax, buradan da həyətə çıxa bilərsiniz. Bax, qardırob dediyimdə elə bir dənə balaca uşaqlar olan üçün mükəmməl bir fürsətdir. Uşaq burada, valideyn orada yatır. Gəldik bir videomuzun daha sonuna, dəyərli müştərilərimiz. 920 min manata bu evi sizlərə təqdim elədim, çəkdim, göstərdim. Özünüzdən müğayət olun, hələlik.